Çində baş vermiş zəlzələ nəticəsində 1000 nəfərə yaxın insan yaralanıb. Çinin şimal-qərbindəki Qansu əyalətində xəstəxanalara 784 nəfər yerləşdirilib. Əyalətdəki mövcud tibb müəssisələri ilə yanaşı 19 müvəqqəti tibb məntəqəsi və bir səyyar xəstəxana yaradılıb. Qonşu Çinxay əyalətində isə 198 nəfər xəsarət alan şəxsin xəstəxanalara yerləşdirildiyi bildirilib. Qeyd edək ki, bazar ertəsi Çinin şimal-qərbində baş verən zəlzələdə ölənlərin sayı 135 nəfərə çatıb. Xatırladaq ki, bazar ertəsi Çinin şimal-qərbindəki Qansu əyalətində maqnitudası 6.2 olan yeraltı təkanlar qeydə alınıb. Zəlzələnin episentri 10 kilometr dərinlikdə yerləşib. 5000-ə yaxın bina və tikilinin dağıldığı bildirilib.